Bizim yaşadığımız yer planeti bildiyiniz kimi Günəş sistemində yerləşir. Günəş sistemi isə Süd yolu galaktikasında yerləşir. Texnologiyalar inkişaf etdikcə bizim Günəş sistemi haqqında bildiyimiz məlumatların spektri bir qədər də genişlənir. Hard Brain kanalı isə Günəş sistemi barəsində alimlər tərəfindən 35 çox maraqlı təsdiqlənmiş faktı təqdim edir. Günəş sistemi 4,57 milyard il bundan qabaq formalaşıb. Yerdə mövcud olan ağır metallara əsaslanıb demək olar ki, bizim Günəş sistemi əvvəllər mövcud olub, lakin sonradan partlamış ulduzların qalıqlarından yaranmışdır. Bütün Günəş sisteminin ümumi kütləsinin təxminən 99,86% Günəşin payına düşür. Yer kürəsi Günəşin ətrafında dövr etdiyi kimi, Günəş də öz növbəsində Süd yolu qalaktikasının mərkəzinin ətrafında saniyədə 240 km sürətlə dövr edir. Ay ilə yerin arasında olan boşluğa Günəş sistemində olan bütün planetlər yerləşər. Planet ətrafında olan halqa təkcə Saturnda yox, qaz halında olan nəhəng planetlər Yupiter, Uran və Neptunda da var. Günəş sistemində olan planetlər arasında ən az öyrənilən planet Uran və Neptundur. Ən çox öyrənilən planet isə Marsdır. Sistemin ən qaynar planeti Veneradır. O Günəşdən uzaqlığına görə Merkuridən sonra olmağına baxmayaraq, səthindəki istilik 460 dərəcədir və bu göstərici Günəşə daha yaxın olan Merkuridən çoxdur. Buna səbəb Veneranın atmosferinin çox qatı olmağıdır. Demək olar ki, bu planetin səthində atmosfer maye halındadır. Çünki Venerada dəhşətli şəkildə çox böyük təzyiq vardır. Həmçinin Venerada turşulu yağışlar da yağır. Lakin bu yağışlar planetin səthinə düşənə qədər atmosferdə buxarlanır. Yupiterin təbii peklərindən biri olan Avropada olan su, yerdə olan ümumi suyun həcmindən çoxdur. Qütb parıltısı təkcə yerdə yox, həmçinin Günəş sistemində olan digər planetlərdə də baş verir. Marsda bir gün yerdəkindən 37 dəqiqə gec bitir. Günəş sisteminin bütün planetləri arasında yerə ən çox oxşayan planet məhz Mars planetidir. Lakin Mars çox soyuqdur və həmçinin demək olar ki, onun atmosferi yoxdur. Bir sözlə, Marsda ən isti yay günləri temperatur ekvatorda 0 dərəcədən biraz yuxarı qalxır. Günəş sistemində qaz halında olan planetləri çıxmaq şərti ilə yalnız 3 obyekt sıx atmosferə malikdir. Yer, Venera və Saturnun təbii peyki Titan. Bütün planetlərdən fərqli olaraq Merkurinin ümumi kütləsinin ən böyük hissəsi onun nüvəsidir. Günəş sistemində ən nəhəng kanyon kompleksi sayılan Mariner dərəsi Marsda yerləşir. Bəzi asteroidlərin də Saturn kimi halqası vardır. Məsələn, bu asteroidlərdən birinin adı Harikladır. Günəş sistemində ən böyük peyk Yupiterin təbii peyki Ganymeddir. Yeri gəlmişkən, elə Günəş sistemində ən böyük planet də məhz Yupiterdir. 1977-ci ildə kosmosa buraxılan Voyager 1 kosmik aparatı Günəş sistemindən kənara çıxmış birinci aparatdır. Pluton kəşf olunduğu gündən, üstündən planet statusu götürülən günə qədər Günəş ətrafında heç bir dəfə də olsun tam dövr etməyib. Bir çox alimlər inanırlar ki, Kuiper kəmərində Plutondan sonra nəhəng qaz halında olan bir planet yerləşir. Bu planetin varlığına inanmağa səbəb olan bir neçə fakt vardır. Bu barədə daha geniş məlumat almaq istəyirsinizsə, ekranın yuxarı sağ hissəsindəki düyməyə basaraq bu videoyu keçid edə bilərsiniz. Günəş sistemini əhatə edən aorta buludunda nüvəsinin diametri 1 kilometrdən çox olan 2-3 trilyon komet vardır. Yupiter bizim yer planetini asteroid və meteorlardan müdafiə edir. Belə ki, Yupiterin çox güclü cazibə qüvvəsi bu obyektləri özünə çəkir. Asteroidlər və meteorlar yerə gəlməmişdən qabaq Yupiterin atmosferində yanıb yox olurlar. Yerdə küləyin qeydə alınmış rəsmi rekord sürəti 408 km-dir. Neptunda isə küləyin sürəti saatda 2000 km-dən çoxdur. Veneranın kütləsi demək olar ki, yerin kütləsi ilə eynidir. Buna görə də Venerada cazibə qüvvəsi yerdəki kimidir. Venera ilə yer planetinin arasında bundan başqa heç bir oxşarlıq yoxdur. Venerada nə vaxtsa su olur, lakin həddən artıq istidən bu su buxarlanır. Günəş küləyi isə su buxarını atmosferin üst qatlarında nüfürüb çıxarmışdır. Günəş küləyi. Günəş tacından saniyədə 300-1200 km sürətlə ətraf kosmosa axan, yonlaşmış hissəciklərin axınına deyilir. Günəş küləyi
planetlər arası mühitin əsas komponentlərindən biridir. Günəşdən şüalanan radiasiya ölümcüldür. Bizi bu radiasiyadan qoruyan yerin atmosferi və maqnit sahəsidir. Kosmosda olan ən böyük süni obyekt Beynəlxalq Kosmik Stansiyadır. Həmçinin bu stansiya ən baha başa gələn bir süni obyektdir. Günəş sisteminin ən soyuq planeti Urandır. Onun atmosferinin temperaturu -224 dərəcədir. Yerdən başqa çay, dəniz və göllər Saturnun P2 olan Titanda da var. Onların şəklini Cassini zonda Titana inərkən çəkmişdir. Sözün düzü bu dəniz, göl və çaylarda su deyil, maye halında olan metan və etan axır. Günəş sistemində ən yüksək zirvə Marsda yerləşən Olimp vulkanıdır. Onun hündürlüyü 22 kilometrdir. Müqayisə etmək üçün deyim ki, yerdə olan ən yüksək zirvə sayılan Everestin hündürlüyü 9 kilometrə yaxındır. Günəş sistemində olan planetlərdən yalnız Venera saat əqrəbi istiqamətində fırlanır. Qalan bütün planetlər saat əqrəbinin əksinə fırlanır, təkcə Urandan başqa. Uranın fırlanma oxu yana əyilmiş şəkildə olduğundan sanki bu planet böyrü üstə fırlanır. Günəş sisteminin ən böyük modeli İsveçdə yaradılmışdır. Bu model 950 kilometr sahəni əhatə edir. Fırtına və qasırğa təkcə yerdə yox, həmçinin digər planetlərdə də olur. Marsda fırtına hərdən 3-4 ay davam edir. Yupiterdə isə artıq bir neçə yüz ildir ki, yer kürəsi boyda olan atmosfer qasırğası mövcuddur. Saturnda hərdən düzgün ölçülü 6 bucaq formasında olan buludlar əmələ gəlir. Bunun nə olduğunu alimlər bilmir. Günəş sistemində aktiv vulkanlar Yer və Veneradan başqa Yupiterin P2 olan Io'da da vardır. Bu üç obyektin ən çox geoloji aktiv sayılan Io'dur. Io'nun səthi demək olar ki, yalnız vulkanlardan ibarətdir və üzərində daima lava axını vardır. Əgər bu video 500 like yığsa, bu videonun ikinci hissəsi də olacaq. İkinci hissədə kosmosda baş verən və alimlərə naməlum qalan cavabı tapılmayan hadisələr barəsində faktlar olacaqdır. Hələlik.